şirketin yeni brilliant direktörü vardır. Ve siz yanlış bilirsiniz ki kimdi o brilliant direktör? Bilirsiniz yani. Ben de şimdiden bir oyunda alışmak geldim. Sana uğurlar arzuluyorum. Sen yolun daima özün kiminde, güzel olsun, bu güller kiminde, teravetli olsun. Ve ben bilirim ki hamoya maraqlıdır ki, Tünzale xan da Göyçaydan gelir diye. Yani Göyçayda bak bunu təşkil edir. Regionlarda mənim fikrimcə, zənnimcə işlemek daha çətindir. Ve regionda bak belə bir artım, pilleri, bu artımları müşahid etmək doğrudan da sevindirici haldır. Bu güller Nastavnikimiz Əminə xanıma, rəfiqəm Könül,
Yusam. Sos momentlerde müracaat edeyim. Hem de motivasyon aldım insanlar. Ben bu Fabiye Dikaya, Fahin Atanım'a, Fabiye, bütün pendegalarıma, herkese teşekkürümü bildiririm. Çünkü ne fark var, bize de hanım demiş, bir ailenin içindeydik. Ben bu işi, işimden zövk alarak görürüm. Bak bu işimi o kadar zövk alırım ki bundan. Ben zövk alırım Fabiye'likte işimden, Fabiye'likte uğurumdan. Fabiye'likte her uğur kazandıysa tam hanım mertebi içinden. O kadar zövk alırım ki. Bəli. Şəxsə bax ona görə həmişə Tata xanım məndən bir rütbə yüksək kimsə təbrik edəndə həmişə demişəm ki, mən də o rütbədə olacağam və imin o təbriki eşitməkdən ötürü Tata xanımın dilindən. Çünki ən böyük motivasiyamızdır. Sizlər də mən təbrikə düzdür qoşulmuşam, tək özüm işləmişəm. Elə buna görə özümdən fəxr edirəm. Çünki mən üstə heç bir məstəbliyimdən kömək gözləməmişəm. Heç kimdən qrup komanda gözləməmişəm, heç kimdən hədiyə gözləməmişəm. Mən bir şirkətdə oturub, başqa şirkətlərə gözümü dikməmişəm. Çünki düzdür, düzgün zamanda gəlməsəm də, çünki biraz öncə də gələ bilərdim Fabiyelikə. Amma düzgün yerdəyəm, düzgün şirkətdəyəm. Və başqa şirkətdə heç kim vaxtını itirməsin. Nə qədər ki gezdiyi, sonra heyfislənəcəksiniz. Gəlsin Fabiyelik şirkətinə, bu uğurları onlar da qazansın. Və bugünkü qurulayan Əqzoçu Tatifam, sizə demişdim ki, aslanlar kimi başlayıq, aslanlar kimi bitirəcəm. Düz deyiz, o deyiniz sanki bir yuhu idi. Həqiqətən, hətta liderlərimizdən Draqasiyanın qulduğu üzvlərinə bir mərzəni ilə təbrik edirdik ki, uzarısını təzə açmamışdı ki, qurulandı. Yəni, hətta hamıya çox qısa müddətə gəldi. Çünki iki həftəlik katalıq, iki həftəlik katalıq, iki həftəlik katalıq, iki həftəlik katalıq, iki həftəlik katalıq. Yenə də özümü böyük qəhrəmanlıq hesab etmiş saymıram. Çünki biz bundan da yüksək uğurlar qazana bilərik. Bu qədər şirkətin ki, bu boyda imkanları var. Heç bir şirkətdə analiz olmayan aksiyalar, rekrutinqlər, nə bilim, premiyalar. Yəni, bu şirkətdə daha da yüksək uğurlar qazanmaq olar. Hamı bu üstünlüklərdən istifadə edə bilər. İnşallah. 7 direktordan bitirmək. 7 direktordan. Öz əksiyon ki, təsdiqimi 7 direktordan elədim. Və fikirləşirəm ki, uğur onda deyərəm ki, Azərbaycanda oynayanı açaram. İnşallah. Və inşallah buna da layiq olacam. İnşallah. Belə deyirəm ki, həm də kollegaların biraz tərbəsinlər. Bu da motivasiyonu. Köylünlə biz o planlaşdırmışıq. İnşallah biz Azərbaycanda olmayanı açacaq. İnşallah. Mən hər şeyi yuduram da, bax. Yuduram. Təbrik edirəm bir daha sonra. Həqiqətən də nə planlaşdırmışsınızsa, ürəyinizdə nə varsa, burada əyləşən hər bir kəsə. Mən arzu edirəm ki, tezliklə öz ürəyində tutduqların nailiyyətləri əldə etsinlər. İnşallah edəcəklər də. Çünki mən bir daha da vurgulayıram ki, siz hər zaman düzgün yerdə, düzgün şirkətdəsə. Həqiqətən də bu vacibdir. Çünki bundan sonra elan etdiklərimi də, danışdıqlarım da, siz buna subutdur. Ona görə bir daha da təbrik edirəm. İnşallah gözləyirəm. Hələ yetkinlik yoxdur. Mən elə bir strukturdan olmasaq da, mən elə bilirəm ki, Tünzalə mənim strukturumdadır. Elə bilirəm ki, öz strukturumda brilliant rektor yetişir. Bax, elə bir istiyyat var ki, məndə Tünzalə brilliant rektor olur. Yəni, mən o qədər bir strukturumdadır. Mən öz brilliant rektor təsdiqləməyimi də Tünzalə ilə eləmişəm. Yəni, Göyçəri də qeyd edəmişdim, burada qeyd edirəm. Tünzənə xanımə həqiqətən uğurlar arz edirəm. Niyə görə məhz... Çəkil çəkil, siz danışdınız. Yox, izləmir axı, maskası birdən düz düşmədi. Maskını düşmədi. Yəni, Tünzənə ən önəmli vacibliyi odur ki, ümumiyyətlə, hərə bir yolda işləyir, hərə bir cür işləyir. Vacibliyi bir dəqiq və doğru işləməyədir.
Yani bu vacip bu bizim şemeke marketteki denge ve doğru işleyesen ancak yani ki öz hakemle, öz tanrının insanlarla işleyesen, öz mesleğicilerle işleyesen bu vacip şerhti. Ona göre düzgünlüğe göre ben burada durmuşam. Çünkü ben her adamın yanında durmak hoşlanmam. Ama bir tane kurdu okuduğuna düzgün olduğu için durmuşam, tebrik edeceğim onu. Mesela bağışta bir kelime söz diyeceğim. Ben öyle bilirim. Yok, ben aslında size bir şey demek istiyorum ki. Eğer bu değerli direktör seviyesine gelip çıkan lider varsa, o ancak düzgün gelip çıkabilir. Başka bir o mümkün değil. Onlar hamısı müvəqqətidir. Açabilirsen ama bağlamak mümkün değil. Çünkü, özür dilerim, belki Nilor bilir de olur. Saxta, lazımsız bir şey olanda təsdiqləmək onu mümkün değil. Odur ki, eğer bu status təsdiqlənirsə, deməli o insanlar elə düzgün yoldadırlar, düzgün diş deyirlər. Çok sağ olun. Sağ olun. Bir daha da təbrik edirəm hamınızı, çünkü bildiğiniz kimi ben bir daha da ben bunu deyirəm ki. Doğrudan da bak bu mövzu doğrudan çok maraqlı. Mümkün değil. Eğer sen düzgün işlemirsen sen yüksek rütbeye kalkabilmezsen, sen hiç gümüşe gelip çıkabilmezsen, gümüşe kızıla ve vesaire kalktığınızda sen düzgün